Salam değerli dostlar, hoş gördük hər birinizi əziz dostlar. Ben zaman zaman Sabunçu rayonunun problemlerinden danışıram. Sabunçu rayonundan təmsil olunan deputatların axtarışında oluram. Rayon icra hakimiyyətinə müraciət edirəm. Pirşağıda yeni yaşayış mahsisində zibil qabı ilə bağlı müraciət edirəm. Zibil qabı məsələsi həll olunmur. Zabrat 2 və Zabrat 1 qəsəbələrinin daxil yollarının problemlərindən danışıram. O məsələ həll olmur. Bu günlərdə Mart ayının 29'u səhər saat deməli 9-10'a işləyib Zabrat 2 qəsəbəsinin küçələrindən cəmaət evlərindən çıxa bilmir. Nə icra hakimiyyəti var, nə Fövqəladə Hallar Nazirliyinin nümayəndəsi var. Yəni mən bir sapoq tapdım, bax, yeriyirəm dəyərli dostlar. Bax, bu cəmaət burada bir xəstəsi olan, bir çörək almağa gedən, necə eləsin, nətər geçsin, necə çıxsın buradan. Bu nə biabırçılıqdır. Adamlar qalıb evdən ama çörə çıxa bilmir. Məni çağırıblar. Fövqəladə hallar gəlməkdən, icra hakimiyyətinin nümayəndəsi, qəsəbə nümayəndəsi, bələdiyyəsi gəlməkdən məni çağırıblar. Mən də qonşudan bir sapoq alıb geyib ayağıma gəlmişəm bura. Bu sapoqda burada durmalıdır Adil Vəliyev, hörmətli Adil Vəliyev. Bu sapoqu geyib durmalıdır burada Sabunçu rayonundan təmsil olunan deputatlar, icra hakimiyyətinin, bələdiyyə sədri, bələdiyənin nümayəndələri. Yəni siz gəlib durmalısınız burada qardaş. Nə rahat yata bilirsiniz siz? Necə rahat yatırsınız? Adamlar evindən çölə çıxa bilmir ha kişilər. Evindən çölə çıxa bilmirlər. Burada ama bu tikiləndə sən hara baxırdın qardaş? Bir daşı üstə qoymaq olmur. Səhər bura bir nümayəndə ayırın, gəlsinlər. Adamlar bir gəlirlər. Cənab Etibar Fərruxoğlu, xahiş edirəm aidiyyəti orqanlardan bizim dərdimizə əlac eləsinlər, batmışıq. Batmışıq, bax, bu vəziyyətdəyik biz. Bu vəziyyətdəyik, evin içinə girib. Biz yağmur gündəyik. Allah şahiddir ki, sapoqdan ayaqlarım ıslanıb sudur. Allah şahiddir ki, sapoq da sudur. Evdə də şikəst uşaq var. Mağazinə getmək lazım olur. İşığı yandıra bilmirik. Motor islanır, tokun içində qədər hər yer. Deməli, dəyərli dostlar, bu yaşayış evinin həyəti gördüyünüz kimi suyun da hündürlüğü bir 25-30 sant var. Gəl zəhmətiniz evin apaya otur, gəl bir evin içini çək buradan. Evin içini çəkək bizə dənə. Buyur. Yəni bunu bir əncam eləmək lazımdır. Ay hörmətli Sabunçu rayon icra hakimiyyəti bərbad vəziyyətdir. Nə fövqəladə hal təkrar gedir, nə Fövqəladə Hallar Nazirliyindən bir nümayəndə var, nə bələdiyyəsindən, nə icra nümayəndəsindən. Hansından da danışırsan, adamlar yüzlərlə adama zəng elətdirirlər. Qardaş, buyur, bariz nümunə. Burada nə qədər ev var, 50-100 yaxın ev var, hamısının həyəti bu vəziyyətdə. Bu vəziyyətdə çıxılmaz bir vəziyyətdə qalıblar. Xahiş edirəm, dərhal Sabunçu rayon icra hakimiyyətinin başçısı Adil Vəliyev, zəhmət olmasa bir dənə mənim üçün bir sapoq tap, geyin çəkməni ayağa, gəl bu Zabrat 2 qəsəbəsidir, Pirşağ qəsəbəsidir, Məşdağa qəsəbəsidir. Yəni zəhmət olmasa sizə də bir əziyyət, bir sapoq geyin ayağa, bir çəkmə geyin, gəlin. İnsanlar narahatdılar, insanlar evindən çölə çıxa bilmirlər. Yəni 3 gün, 5 gün əziyyət çəkib bu insanları rahatlığa çıxardın. Fövqəladə Hallar Nazirliyinə zəng olunub buradan. Hələ də xəbər yoxdur. İndi gözləyib görək nə xəbər olacaq. Belə dəyərli dostlar, yayımlarımız davam edəcək. Yayımımızı bəyənin, paylaşın, kanalımıza abunə olun. Sağ olun, sağlıqla qalın.